Məktəb illərinin ən şirin, ən duyğulu və qayğısız günlərinin bitməsinə az bir müddət qalıb. Onlar üçün bu son zəng gələcək müstəqil həyatlarının ilk zəngi olacaq. Minlərlə şagird məktəbə əlvida deyib, yeni-yeni arzular ardınca adımlayacaqlar. Təəssüf ki, son 2 ildə pandemiya səbəbindən ənənəvi qaydada keçirilməyən bu tədbir bu il yenidən alışdığımız formada qeyd olunacaq. Məhdudiyyətlərin aradan qaldırılması şagirdləri də sevindirir. Məhdudiyyətlər götürüldü, bu il son zəng öz qaydasına keçiriləcək, biz bunun üçün sevindirik. Sevindirik və bəzi məhdudiyyətlər də götürüldüyünə görə, yəni bu il məncə çox maraqlı son zəng olacaq. Son zəng keçirilmirdi pandemiya əlaqədar. İnşallah bu il həmişəki kimi olacaq. Əvvəl kimi öz qaydasında son zəngimiz keçiriləcək. Təhsil Nazirliyinin Ümumi və Məktəbə qədər təhsilin təşkili və idarə olunması şöbəsinin müdür müavini Orxan Abbasov ümum təhsil müəssisələrində son zəng tədbirinin iyunun 14-də baş tutacağını bildirdi. Son zəngin keçirilməsinə bağlı Təhsil Naziri Emin Əmrəlayevin müvafiq əmri var və bu əmrə əsasən məktəblərə tövsiyə olunur ki, bu il son zəng tədbirlərini açıq hava şəraitində, yəni məktəblərin həyətyanı sahəsində keçirsinlər. Əgər bildiyimiz kimi bəzi məktəblərdə bu imkanlara məhdud olduğunu nəzərə alaraq, eyni zamanda tövsiyə olunur ki, əgər bu imkanlar olmadığı təqdirdə məktəblərin idman zallarında və akt zallarında həyata keçirilsin. Orxan Abbasovun sözlərinə görə bu günün qüsursuz keçməsi üçün Təhsil Nazirliyi şagirdlərin təhlükəsizliyinin təmin olunması istiqamətində zəruri tədbirlər görəcək. Son zəng kütləvi tədbirdir və burada valideynlərin də iştirakı nəzərdə tutulubdur və məktəbin kollektivi də iştirak edir, bəzən ictimaiyyət nümayəndələri də iştirak edir. Ona görə həmin gün ümumiyyətlə şəhərlərdə, ələxüsusdə bu kütləvi hal aldığı üçün biz müvafiq olaraq digər dövlət qurumlarına da danışıqlara keçib, həmin gün məktəblərdə təhlükəsizlik tədbirlərində görülməsinə bağlı müvafiq işlərin görülməsini planlaşdırırıq. Qeyd edək ki, məktəblərdə sonuncu dəfə ənənəvi qaydada son zəng tədbiri 2019-cu ildə keçirilib. Mehriban Əhmədova, Vüsal Həşimov, Xəzər Xəbər.